Biologiya müəllimi Ümid Məmmədov 9 illik pedaqoji təcrübə, müəllimlərarası ixtisas olimpiyadasında 2 dəfə respublika ikincisi və ilk onluğa düşüb. Son miqbalı 82,5 100 ballıqdan, sertifikasiya balı 54, ixtisas 100%, Astara rayonu üzrə təhsil sektoru Lənkəran Astara Regional Təhsil İdarəsi Elm və Təhsil Nazirliyi tərəfindən fəxri fərmanlara layiq görülüb. Şagirdlərin nəticələri RFM gümüş və bürünc medal, RFO bürünc medal, abituriyentləri Tibb Universiteti və digər universitetlərə qəbul olunub, 30 sualdan 29 düz yazan şagirdləri var. Ümid müəllim tərəfindən hazırlıqlar əyani şəkildə Astara rayonunda onlayn şəkildə Zoom platforması üzərindən həftədə 2 dəfə saat yarım olmaqla keçirilir. Əyani hazırlıqda sınaqlarda 80% və daha çox nəticə göstərənlərə növbəti ayın ödənişində endirim mövcuddur. Əlaqə nömrəsi 051 755 3908.